Quliyeva Nazilə Əhməd qızı. Deməli, bu məhsənin rəhbəriyəm, Daş Kərxananın məhsəsinin rəhbəriyəm. Yəni, iki ildir bu məhsəni mənim əlimdən alıb, Agil, Ramil, bir də deməli, Ceyhun. Onlar mənim əlimdən bu kərxananı alıblar və deyirlər ki, bu Arif Paşayevindir. Biz Arif Paşayevə aparıb pul veririk. Halbuki, deyir, biz buranı ağac əkirik, nə bilim, neynirik. Halbuki, sonra Arif Paşayevə alladıblar ki, biz burada ağac çəkəcəyik, daşları çəkirik qırağa, amma yalan deyirlər. Özləri burada deməli, Arif Paşayevdən də pul alırlar, karxananı da işlədirlər, bu yandan da pul alırlar. Mənə də imkan vermirlər ki, möhtərəm prezidentimiz İlham Əliyev deyir ki, sahibkarlara dəyməyin. Amma mən sahibkara, mənə imkan vermirlər. Bax, bu da mənim yetimimdir. Deməli, aqil kimilər yiyir, amma mənim yetimim qalıb, bax, beləncənə aç susuz. Mənim obyektim ola ola, mənim şirkətim ola ola, mənim oğlum qalıb aç susuz. Xahiş edirəm, bu söhbəti Arif Paşayev də eşitsin bu televizorlə, hamısını eşitsin, bilsin, bəlkə də onun xəbəri yoxdur. Xahiş edirəm, buna bir əncam çəkin, buna bir ölçü götürün. Mən xahiş edirəm, mənim uşağım qalıb, bax, yetim aç susuz, amma aqil yiyir. Aqil yiyir, mənim məhsəmi, mən bu qədər cəmatı çörək verirəm, dolandırıram. Bu qədər cəmatı hamısını kənarlaşdırıb, özü də deyir ki, mənim dayım Arif Paşayevdir, sən mənə heç deyə bilməsən, get hara istəyirsən, get müraciət elə. Mən də sizə xahiş edirəm, müraciət edirəm, bunu verin rütublara, hamısı bu Arif Paşayevdir, hamısı eşitsin, bilsin, bəlkə də onun xəbəri yoxdur. Amma prezidentimiz İlham Əliyev deyir ki, sahibkarlara dəymək. Budur sahibkara əl vurmamaq, əl deyməmək. Mən işığın pulunu verirəm, mən hökumətin pulunu verirəm, mən büdcəyə pul köçürdürəm, məni kənarlaşdırıb, özü heç işığa da vermir, heç nəyə pul vermir, ancaq özü öz cibinə işləyir. Başqa mənim bu qədər sözüm. Xahiş edəm buna bir əncan çəkin. Əlbala, əlbala olur. Mənim növəm hindi də zəngilən Nədə adı oran, zəngilənin oyan nədir? Kərbəcə? Yox! Şuşa! Yox! Nə bilim, nəyəsə? Qarabağdadır. Zəngəzur. Zəngəzurdudur. Mənim bir əmim oğlu şehid olub, bak, burada qəbir sandıqdudur. Mənim bir dənə xalam oğlu ölüb. Babay o Çingiz, qovumdur mənə. Məktubunun adınıdır. Sonra bir dənə əmim növəsi, Rəşad Səfiyev, əmim növəsidir. Şehiddir, burada qəbir sandıqdudur. Bir belə cəməyə burada işləyir. Bu nə deməkdir? Bu cəməyə də acından ölsün, yəni bir belə cəməyə. Ailəsi var, xırdı uşaqlar və xəstə gəlmən bu ilə dolanır. Belə şey olar. Tələbiniz nədir? Tələbiniz dedir ki, buraya çıxın, geçsin buradan və bir şey. Kim çıxsın? Həli buranı eləyən, xoşayın, kimdir burada atamanlıq eləyən? Agil. Adildir, qabildir, mən bilmirəm. Sən hər kəs burada cəməyətə yazığı gəlsin, bu cəməyət xəsib adamlar damsı burada. Körün fıra bacım, 5 maçman burada neyir dedi, adı oğurluq eləyək, banditlik eləyək, neyir neyir? Gözlər işləyərik dedi. İşləyir burada cəməyət de kəsildir de bunlar, hamısı yürüvay adamlardır bunlar. Ne gəlib beyan burada, koçuluq eləyirlər burada. Kariyerəri deyirsiniz, özəlləşdirirlər. Özəlləşdirsin, neyir eləsin, bu cəməyətdə şey olmasın. Qoy cəməyət işləyir de, qoy. Cəməyətin əlindən alır, yoxsa neyir? Cəməyətin əlindən alır. Elə olur da, mən bilmirəm. Elindən alır, böyrəkindən alır, bilmirəm. Aldıyı qoymur cəmatı da, yaşamaq da. Hər köslü qoymur. Mən tanımıram heç var. Acı işitmişəm, gəlmişəm, qoca kişək, kim də işitmişəm. Qoçluqdur, nədir bu, suğra kümətidir. Bu, biz ölkəmizdir, bizim yaşayırıq burada. Elə şey olur, öz torpağımızdır da. Vagonları gətiriblər, daha da çıxmaqdansa vagonları gətiriblər, yəni ki, biz sizi saymırıq. Beləyirik, belə şey olar. Bu da kişinin oğludur, məhsənin, mən rəhbəriyəm, bu da kişinin oğludur. Kişi, bunun oğlu pul tapır ki, ayağına gitsin, versin həkimə, ayağına malcı eləsin.
Bəs Aqil kimlər qazanır? Bəs belə şey olar. Arif Paşayev da anladır ki, mən ağac əkirəm, yalandan Arif Paşayev elə başa düşür. Mən onu qınamıram. Ağac əkirəm, amma özü burada karxana açıb, karxana işlədir. Mən hazır bu məhsənin müdürüyəm, direktoruyam. Mən elə özüm işlədərəm, bu kişinin də oğlunu saxlayaram da, ona da şey eləyərəm, baxaram. Kişi, bax, ayağını çəkin, xahiş edirəm. Ayağı bunun xəstədir. Yaxşı, tamam. Təqdim edeyim. Salam əleyküm. Mən Türkan qəsəbəsi, Quliyev Rəşad, Rəşid oğluyam. Türkan sakiniyəm. Mənim atamın karxanasını Aqil atdı şərqdiyiz. Gəldi bura. Gəldim gördüm Yaponskisiniz burada. Sual verdim neyin üstüne burada. Dedi buralara ağa çəkəcəyik. Süfdə bismillah. Ağa çəkəcəyik, mən bir daxil eləmədim işə. Dedim Allah xeyrimizi versin. Devlet tərəfindən gəlmişsiniz. Ekim. Bir söz demedim, çıxdım getdim kəndə. Çıxdım getdim kəndə, 3 gün, 5 gün keçdi. Gördüm bu kişinin oğlu burada karxana işlədir, yeri üstünü açır təzədən. Gəldim bulağına şey elədim, biraz əğzbəğzı verdim. Mənə dedi ki, sənə verəcəyik polisə, bələlə işimizə müdaxilə edirsən. İşimizi qoymursan, işləyək, ağa çəkək. Dedim, ay qardaş, sən burada ağa çəkmirsən, axı. Sən burada karxana işlədməyi yer açırsan. Bələ gəldi daha boşuma. Sonra dedi ki, ayağım mənim bələ oldu, gələ bilmədim. Dabağımı altını kestilər. Şəkər adamam. 300 şəkərlə gezirəm. Heç bilmirəm mənim başıma nə gələcək bundan o yana. Xahiş edirəm devletimizdən, devlet başçımızdan bu işə bir əmcam çəksin. Mənim də balalarım var, 4 dənə balam var. Nə bilim vallahi. Devletimdən xahiş edirəm ki, bu işə əmcam çəksin. Aqsaqqalı adımdan da ki, istifadə edirlər. Deyir, bizim adamımız var. Kimin adından? Arif Paşayevin. Bəli, Arif Paşayevin adından istifadə edirlər. Deyir, bizim adamımız, bizim de adamımız devletimizdir de. Biz devletimizi arxana alırıq, devletimizden kömək istəyirik. Mənim sözüm bu qədər. Bu. Xəzərənin Türkan qəsəbə sakini Vüqar Əmirov. Gördüyünüz bu ərazi hal-hazırda Posolnik tərəfindən zəbt olunub, sahibkarın elindən alınıb. Tək nəinki bu sözü gedən yəni daşkarxanası, başqa yerlərdə də orada da onların aparaturalar yerləşdiriblər. Palasovka, kombayn, traktorlar alırlar sahibkarların elindən. Bak, gördüyünüz kimi daş çıxardırlar burada. Hansı ki bu daşı hələ sahibkar özü çıxardırdı. Deyirlər olmaz Posolnikin yerləri. Eğer doğrudan da olmazsa, niyə görə Aqil Ceyhundur, Ramin adlı şəxslərdir. Bunlar üçün onlar. Qanun eynidir. Qanun çıxanda Nazirlər Kabinetindən bir dənə qanun çıxır. Onu da cənab prezidentimiz təsdiq edir. Daha demir ki, bu qanun Ramin üçün işləyir. Bu qanun Ceyhun üçün işləyir. Bu qanun Aqil üçün işləyir. Posolnik üçün işləyir. Posolnikin adından istifadə edən şəxslər var Türkan qəsəbəsində. Türkan qəsəbəsi 50 kilometr şəhərdən uzaq olduğuna görə bugünləri bu səsimizi çatdıra bilmirik lazımı aidiyyatı qurumlara. Cənab prezidentimiz açıqçısında bildirir ki, siz müraciət edin, mən şəxsən baxıram. Xahiş edirik cənab prezidentimiz, artıq dərəcədə vətəndaş olaraq sizlərdən xahiş edirik ki, özünüz diqqətimizi ayırasınız, bu kadrlara baxasınız və burada olan öz başqanlıqlara son qoyasınız. Həmin Aqil adlı şəxs bir neçə adamın əlindən daş qarxanalarını alıb, Elşən Quliyevdən alıb, Seyfəl Quliyevdən alıb, Zahiddən alıb, bir neçə dəmə adı çəkilməyən şəxslərdən daş qarxanasını alıb, orada bu kimi fəaliyyətlər göstərib, daş çıxadıb. Hansı ki, əgər bu qanundursa, buna elə vətəndaşlar özləri edirlər, sahibkarlıq edirlər, rəsmi sənədləri var. Yox, bu atamanlıqdırsa, reyketlıqdırsa, buna elə pullu var. Bu nə deməkdir, nə öz başınalıqdır bu? Bu kimdir Aqil adlı şəxs? Onun qruplaşması kimdir axı gəlib Türkanda at oynadırlar? Bu nə kimi doğrudur? Xahiş edirik, prezidentə qarşı çıxardırlar. Bir belə adamı, bir belə sahibkarı cənab prezidentimizə qarşı çıxardırlar. Bunlar, bunların işlərinə son qoymaq lazımdır. Bunların bu hərəkətlərinə son qoymaq lazımdır. Mən razı olmaram. Mən YAP-ın üzvüyəm. Yeni Azərbaycan Partiyasının YAP ailəsində də göz açmışam. Mən heç vaxt qoymaram ki, belə özbaşınalıqlar hökm sürsün.
Bakın, hayç edilen o kadrları oradan vurun. Bu kombaynlar, bu palasopkalar, onlar tarafından, Poşoldenk tarafından vurun. Bu kutkalar, yani konteynerler, Poşoldenk tarafından vurun. Bu ne kimi doğrudur? Hansı ki bu taş karhanasını sahipkar işledir. Poşoldenk tarafından vurun yoksa attan istifade olunur? Attan istifade olunur. Adları çekilen şahslar Grand Holding'in, Poşoldenk'in adından istifade ederek sahiplere hede korku gelir. Bak bugün ben danışmışam. Selahiyetli nümayende olarak, Kuliyer Nezaket Hanım'ın selahiyetli nümayendesiyem. Nümayende olarak ben danışmışam. O çalışacak ki beni sustursun. Ne yolundan susturabilirse sustursun. Hayş edirik adiyatı kurumlar. Niye göre Seyfel Kuliyev ve onun atası Şahmar Kuliyev bugünleri polise çağırılır? Yalandan şerleyerek onları hapsettirmek istiyor. Niye göre? Kim danıştığı onları ancak şerleyerek pulu var, imkanı var. Biz bugünleri 21. asırda yaşıyoruz. 44 günlük bizim muharebemiz gösterdi bütün dünyada ki bizim Cenab-ı Prezident İlham Aliyev gibi prezidentimiz var. Bu, yani bunu gösterdi. Bugünleri Belençin'e Azerbaycan Respublikası'nda at oynatabilmezler. Biz prezidentimize inanırız ve ona sığınırız ve Cenab-ı Prezidentimizden hayç ederiz ki bizim müracaatimizi, yani baksın, bakılsın müracaatimizin bakılmasına, lazımı gösterişler versin. Poşoldenk'in adından istifade eden şahıslar cezalansın. Cezalansın o şahıslar. Buyurun, siz ne demek istiyorsunuz? Arif Paşayev anladı ki ben burada ağa çekirəm, ama bu müəssisədir. Bu müəssisə mənimdir. Ama özü gəlib deməli məni çıxardı. Mən bu müəssisədə daş kəsirdim. Ama indi bəs ağac hanı deyir ki, Arif Paşayev anladı ki ben ağa çekirəm. Hanı ağa çekir? Daha da daş kəsir. Müəssisə kəsir. Elə daş kəsmək deyil, özüm kəsərəm də. Təbii ki. Mən özüm kəsərəm, sonra da ağa çəkərəm. Eybi yoxdur. Ali Paşayev də anladır ki, mən bunu ağa çəkirəm, amma daş kəsir. O tərəfdə bildirir ki, biz ora torpaq vurmuşuq, ağa çəkirik. Hansı ki, kəsilmiş kalyeri getirib daş karxanasını bağlayıb. Neylə bağlayıb? Daş karxanasından çıxan bu xırda cıngıl daşlarla. Üstünə bir belə qum vurub, altına bu daşları vurub. Bu daşda özü kalyer tozunda ağac mı olar? Sual veririm, adiyatı qurumlar. Təhlil Sərbətlər Nazirliyinə. Bu da ağac bitir. Olmaz. Mən sahibkar xanımam. Mən xanım, xanımlığımdan, məni xanımam deməli istifadə edib. Məni çıxardıb oyundan, çıxardıb qırağa, məni qoymur. Mən öz məhsəmə, mən başqa şeylərə zərər dəyib, başqa sahibkarlara. Deyirəm Elşən Quliyevə, Seyfər Quliyevə, Şahmar Quliyevə. Çıxartmır da, hacı. Mən daha da deyirəm, çıx gələn buradan, daha da vaqon gətirib bura. Daha da vaqon gətirib, daha vaqonu çəkib. Vaqon gətirib, dünən gətirib vaqonu. Bir dəqiqə. Anladım, belə şey olmaz. Yəni, özünü təqdim edeyim. Biraz möhkəm danışın, üzr istəyirəm. Hə, buyurun. Biliyə Seyfə Şahmaroğlu, 2018-ci ildə Qrand Agro Şirket bura gələrək, başı oyduqın adına istifadə edərək, torbaqların 114 hektar ərazini zəbt edərək. Sonradan tahvil attı maşinlik 2019-cu ildə məni bu torbaqları götürüb. Bir dəqiqə üzr istəyirəm bizə. Səhvliyə sağlıqlar. Gördün orada ağac olar ya, yox. Torbaqları. Yəni özü götürüb Paşa Holding-in adına istifadə edirdilər. Bugünün bu günə qədər, yəni o vaxtdan istifadə olunur. Biz bu vaxta qədər bilmirdik ki, yəni bura yəni Qran Agrondur. Biz Paşa Holding-in yəni əraziləri bilmişik. Bir 4 ay bundan qabaq ekologiya tərəfindən gəldi. Maşenlik ağıyla 1 milyon 365 min cərimə yazıldı. Ondan sonra yəni biz bilmişik ki, həqiqətən bu yerlər Paşa Holding-in deyil, Qran Agroya məxsusdur. Qran Agroda ağıl dəfələrlə bizim özümüzə deyir ki, Ramil Əzizov, Ceyhun müəllimə, mən aparıb buradan pul verirəm, 40 min aparıb verir, 18 min aparıb verir, 12 min pul verir. Sonra özü məhkəmə üçün hal-hazırdadır ki, yəni Qamersi məhkəməsində yəni, borcu görə yəni, proses gedir. Bir şey soracağım, sizə ümumiyyətlə bu əraziləri almağını dedilər, yoxsa zəbt eləməyini dedilər. Ya pul təklif edərlər mi ki onlara? Heç bir şey yəni təklif edəmir. Pul da təklif edəmirlər əslində. Polisə zəng vurub, polisə yəni verirlər bizim özümüzü. Yəni burada ruhi dadlı şəxs var idi. Onlar yəni çəkicisi, nəzarətçisi idi. Yəni bizə 100 kez zəng vurub, 100 kez qədər polisə hədələyirdilər bizi. Polisə dəvət ediblər ümumiyyətlə sizi? Polisə dəvət ediblər, bəli. Yəni nə deyiblər orası? Baş kəsin demədi, dedi ki, ora yaxınlaşmayın, o ərazilər yəni ağıllı aiddir. Onların
Elə bir Afşeron rayon icra hakimiyyəti tərəfindən Grand Agro şirkət müqavilə bağlayıb. Grand iki yani şirkət Afşeron rayon icra hakimiyyəti Grand Agro ilə müqavilə bağlayıb. Grand Agro da götürüb özündən Agil ilə müqavilə bağlayıb. Bu qeyri-qanunsuzdur. Qeyri-qanunsuzdur. Yəni bu heç bir dərəcədə düzgün deyil. Rəsmi sənəd onu göstərdilər. Bəli, bəli. Hər obyektdən də ayda yəni 2000 bu obyektdən 2000 o bir obyektdən 2000 də Zahidin obyektindən götürərək, yəni bu pullar da deyirdi ki, o verdiyi pullardan əlavə, verdiyi summalardan əlavə o pulları deyir, aparım mən Grand Agro şirkəti rəhbəri direktoru Ceyhun müəllimə çatdırıram. Yəni Aqil özü şəxsən, yəni bu ərazilərin də bugünkü günə qədər, yəni 3-4 il bundan qabaqki vaxtı da, bugünkü gündə də buraların çəkilişləri, videoları məndə yəni yazılı sürətdə var telefonumda. Yəni video da çəkilib. Şəkil vəziyyətindədir. Aydın. Bu təqdim edeyim. Əliyev Oxmaz Əzəroğlu, Türkiyə sakiniyəm. Burada nə iş görürsünüz? Burada nə iş görürəm, yəni ki, buradan bütün kənd yararlanır. Bütün kənd bu sahədən yararlanır, buradan dolanır. Burada işləyirsiniz deyək. Mən işləyirdim, vaxtı gəncliyim. Hətta ondan əvvəl də məsəl üçün 100 il bundan o vaxt sənədlər də var ki, bu torpaqlar bizə məxsusdur. Bu kimi, bu torpaqlar kimi bizə məxsusdur. Biz də gözləyirik ki, indi Rəşid müəllim idi, Səfər idi, keçirdilər, öz kənd adamımızı keçib qutarandan sonra torpaqlar yenə özümüzə qalacaq. İstifadə üçün. İstifadə üçün ki, sabah oğlum əskərlikdən gəldim, onun üçün evə harada tikəcəm. Deyir ki, 2 il kesim, 2 il qasar ağac əkəcəm. Bu yerləri verə bilər ağac əkməyə. Bu torpaq sahəsi, əgər ağac ayrılırsa, bu tavanın üstündə ayrılır. Əgər ağac üçün əkilib ayrılırsa, bu daşın üstündə ayrılır. Bu sahibkarlarımız var, öz sahibkarlarımız kesirdi daşını. Deyirsiniz yani, yani ağac adına istifadə edir. Ağacı Arif Paşayevin adına istifadə edirlər ki, Arif Paşayevin. Paşa haldən gör, ağac salıcı, bağ salıcı. Sürəyin nədəm, onlara bu sualı verdim ki, sabah mənim oğlum əskərlikdən gələndən sonra Paşa haldən gör, ağacında yaşamalıdır. Onda nə dedilər? Dedi ki, hamısı dolanacaq, hamısı yaxşı olacaq. Dedim, o məhsədən, aşağıdakı məhsədən get 10% kənd sakini çıxart mənim üçün. Görüm, hansı məhsədə kənd adamı işə götürüblər. Və nəticədə gördünüz ki, ağac yerinə daş kəsirlər. Daş kəsirlər. Götürüb kombayn qoyub daş kəsirlər burada. Və siz də buna etiraz edirsiniz? Biz də ona etiraz edirik. Bax, 100 ilin sənəti var. 100 ilin sənəti var əlimdə. 100 ilin sənətidir bu. 100 ilin sənətidir, arxiv sənətləridir əlimdə, məhkəmə sənətləri hamısı. Torpaqlar... Bu sənədi belə tutulur. Düz tutun, aysa belə tutun. 100 ilin sənəti var əlimdə ki, bu torpaqlar yersiz olmayıb. Qadiyyə kimi verilib, kənd sakinlərinə verilib, müqavilənə verilib, keçirib çıxacaqdı. Bizdə ümidimiz var idi ki, kənd sakindir, sahibkarlıq edib, keçirib çıxandan sonra torpağı aparmayacaq, torpağı yenə bizə qalacaq. Kənd sakini kimi bizə qalacaq. Amma indi görürük ki, hansısa şirkətlər Paşayevin adından istifadə edirlər, Mehriban xanımın adından istifadə edib. Deyir, gedin, neyin istəyirəm? Sərhədi götürüb gəlib evlərin damını kəndin qırağından qoyub setkə çəkir. İndi setkə çəkmək istəyir. Setkə çəkirəm, daş kəsirəm, bir iki il daşını kəsin, verim sizi tozaya gəm, azmaz canımız qalıbsa, boğum sizi öldürün tozun içərisində. Sonra ağac əkəcəm mən burada. Tam. Çörəksiz, susuz və hamısı gördüyün kimi. Onsuz da 2 ildir pandemiya bu vətəndaşları sıxıb bizi. Onsuz da pandemiya bizi boğub, cəmaati boğub. Hörmətli prezidentimizin verdiyi fərmanları bulaq, demək olar ki, heç birini saymırlar, qulaq asmırlar, oradan çıxış edir prezidentə qulaq asmırlar ki, kəndçiyə, cəmaatə, əhaliyə, sahibkərə əziyyət verməyir. Amma bu yandan baxırıq ki, onların adından istifadə edib cəmaati, kənd cəmaatinin sahibkəri əzirlər. Xahişim onlar ibarət ki, cənab prezidentimizdən, Mehriban xanım bizim deputatımız olub 15 il, onunla bunları bir əncam çəksinlər. Bizim torpaq, bizdə burada məsəl üçün o dediyi agro ehtiyacımız yoxdur. Ağacaq asa ağacı özümüzə kərik.
Sabah askeriden geldi uşaqlarım mənim. Orada ağacda yaşamalıdır. Gelsin versin 10 saat, 15 saat uşağıma yer. Oradan versin.